Xaricdar artist Mətanət İskəndərli və Cəlinə Canana arasındakı qalmaq bitmək bilmir. Üç övladının əlindən alınaraq ataları kərmə verilməsi ilə razılaşmayan Canana apellyasiya məhkəməsinə müraciət edib. Mətanət İskəndərlinin onun ünvanına dediyi iddiamlara isə Canana sosial şəbəkədən cavab verib. Balamın belə bir qadının təsiri altında böyüdüyü üçün göz yaşlarımı saxlaya bilmirəm. Saxtakar, qəddar, Əzrail qəlbli qadın Allaha tapşırıram. Nişanlı vaxtında üzüyü qaytardığım üçün mənə nalayiq sözlər deyən və şantaj edən qadın. Oğlumdan istifadə edib təhqir obyektivinə çevirdilər. Tuncayı hər kəs qınıyır ki, anasını vara satan övlad. Bu mənə ömdəndən də pis verir deyə Canana bildirib. Qeyd edək ki, Kərim və Canananın üç övladı var. Cütlük bir neçə gün əvvəl boşanıb və uşaqların qəyyumluğu ataya verilib.